anlat hızlı. Tam şikayetiniz nelerdir? Mənim şikayetim manafobiya ilə quldur. Xətai rayonunda yaşayır. 7 ildir mənim deməli az yaşlı bu kızımı oğurlatdırıb. Hökməli bax bu kızımı. Bax bax o kızı oğurlatdırıb 7 ildir. Bu evdən bax bax bu evi satıb qarət edib. Qarət edib bu evi satıb bu evi. Sonra da bax bu evi satandan sonra bu kızı oğurlatdırıb yaşadığımız evdən. Bu kız oğurlanıb 7 ildir bu saat hal-hazırda Türkiyəyə satılıb manafobiyalar. Bu evimi də qarətliyib manafobiyalar Abşeron polislərinin reisinin köməkliyinə satıb gedib eşyalarımı oğurlayıb gedib satıb masazırda yaşayır. Mən 7 ildir küçələrdəyəm. Bu küçələrdən yığıla bilmirəm bugünkü gündə. Mən manafobiyalar deməli buldur kimi bunu səbəbkarı odur ki, mən deyir ki, sənin 6000 vermədiyim üçün mənim, deməli bax. Sən özünüzü təqdim eləmədin. Mən Zeynəddinova Lətifə Bala Sultan qızı. Bu adam, bu quldur manafobiyalə, bu evi qarətləyən, oğurluqla adam alveriyinə məşğuldur bu. Bunun məqsədi odur ki, məhkəməyə müraciət etmək. Məhkəmə eləmişəm, məhkəmə yalandan, o şey deyə bax, Şövkət Necəfova, Abşeron hakimi. Bu apellyasiyada deməli, Telman. Bunlar ucayab. Rüşvətlə, sifarişlə mənim evimi qarətləyən adamları cəzalandırmayıb, subutlara qiymət verməyib. Götürüb bugünkü gündə bu adam, bu adama mənim evimi verilməsini təmin eləyib, rədd eləyib. Az yaşlı qızımı saxta sənədlərlə, vəkilin imzası ilə saxta sənədlərlə manafobiyalar ələ keçirib və küçələrə salıb onu fahişəliyə cəlb elətdirir. İndi hal-hazırda bu qız Türkiyəyə satılır. Bu, bəli. Yox, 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 yox. Mənə deyir ki, mənim manafobiyalar öldürüb dəniz atacağım deyib sən əyələri. Desən ki, mənim həyatımı qaraltıb, mənim haqqım, hüquqlarım pozulur. Manafobiyalar niyə dildi cəzalanmır? Manafobiyaları cəlbləyən də bax, bu qadındır. Geraliyeva Cəmilə. Mən 8 ildir ki, bura gəlirəm. Hüquqlarımı tağın, tələ bilirəm, hüquqlarım pozulur. Manafobiyalar cəzalanmır. Mənim evim yaxın. Hazırda var ki, toxunulmazdır. Mənə bu beylər bir qızım həyatında qaldı. Bir də əvvəlsiz. Küçədə kimə deyilsən bunu?